44 günü müharibədən bu yana Azərbaycan israrlı bir şəkildə sülh məsələsini gündəminə alaraq, müxtəlif əslində Ermənistanda sülhə məcbur etmə prosesini apararaq, bunun müxtəlif istiqamətləri, çalarları var, hərbi, diplomatik, digər sferalar var. Bu prosesi yekunlaşdırmağa çalışır. Çünki biz çox böyük bir, geniş bir vizyonla bölgənin gələcəyini düşünərək, Cənubi Qafqazın burada sülh və təhlükəsizlik mühitinin yaradılmasını, nəhayət kənar qüvvələrin buraya müdaxiləsinin əngəllənməsini, buranın geosiyasi mübarizələr poligonuna çevrilməməsi üçün mövqeyimizi, diplomatik həmlələrimizi davam elətdiririk. Azərbaycanın keçmişdən gələcəyə böyük bir mədəniyyəti və gücü təmsil edən Türk dünyasının da önəmli kilid ölkələrindən birisi olaraq bölgəsəl təhlükəsizliklə bağlı, ümumiyyətlə bölgənin gələcəyi ilə bağlı, daha çox qlobal sistemin içərisində güc və imkan qazanmaq, təsir imkanları qazanmaq siyasəti və strategiyası var. Bu bağlamda da biz təbii ki, çalışırıq ki, bu sülh sazişi imzalansın, Ermənistan öz məcrasına geri çəkilsin, hansı ki tarixən bu yayılmacı siyasət çərçivəsində imperialist qüvvələrin də himayəsi ilə zaman-zaman işğalçı siyasət izləmişdilər və nəhayət reallıqları, Cənubi Qafqazdakı geosiyasi reallıqları qəbul etsinlər. Onları himayə edən, onları həvəsləndirən, onları revanşist meyillərə sürükləyən qüvvələr danlasınlar ki, Azərbaycanla heç bir halda güc müstəvisində, güc dili ilə heç bir ölkənin danışma imkanları yoxdur. Biz böyük bir gücük Türkiyə ilə birlikdə, Türk dünyası ilə birlikdə və öz milli potensialımız etibarilə. Ona görə biz bu prosesdə gedir. Bu prosesdə çox şaxəli məqamlar var. Yəni, bunların üzərində xüsusilə durmamız gərəkir. Biz hazırıq. Əsas məsələ Ermənistanın qərar verməsidir. Ermənistanın yekdilliyə gəlməsidir. Toplumu ilə, siyasi qüvvələri ilə, dövlətin içərisindəki qüvvələri ilə fərqli mərkəzlərə meyilli olan və fərqli xarici siyasi dairələrdən, xüsusi xidmət orqanlarından təlimat alma meyilliliyi içərisində olan Ermənistanda xeyli qüvvələr var və biz bilirik ki, bunlar sülh sazişinin imzalanmasını istəmirlər və bunlar yenə o köhnə havaları ilə yaşamaq istəyirlər. Aha. Yenə o dənizdən dənizə böyük Ermənistan xülyası baxmayaraq ki, darmadağın olmuş bir yalancı ideologiya var. Yenə də ona sarılmağa çalışan qüvvələr var ki, və bunlar əslində Paşinyan bir tərəfdən sülh sazişi imzalamanın zərurətini, qaçınılmazlığını açıq şəkildə görür və ifadə edir ki, əgər biz bir regionda qalıb yaşayıb davam eləmək istəyiriksə, müxtəlif çıxışlarının sətir aralarına baxdığımız zaman təcriddən xilas olmaq, iqtisadi gücümüzü artırmaq istəyiriksə, mütləq mənada Türkiyə Azərbaycanla normallaşmağa getməliyik. Ancaq özlərinə əlverişli müstəvidə platformda bu sülh danışıqlarını davam etdirmək, özlərinə uyğun şərtlər və ya onlara daha sərf edəcək şərtlər daxilində bir sülh sazişi imzalamağa çalışırlar. Telman bəy, 2024-cü ildə tərəflərin ilk görüşüdür bu, vasitəçisiz. Bu görüşlər, iki tərəfli görüşlər intensivləşəcək mi sizcə? Təbii ki, bu intensivləşəcək. Artıq bilirik ki, Münxendə deməli, tapşırıq verilib ki, Xarici İşlər Nazirləri sülh danışıqlarını qaldığı nöqtədən davam etdirsinlər. Ortada olan problemlərin həlli istiqamətində güzəşli variantlar üzərində çalışaraq bu sülh sazişinin imzalanmasını sürətləndirsinlər. Zaten bizim dövlətimizin də mövqeyi bundan ibarətdir ki, mümkün mərtəbə qısa bir zaman içərisində bu sülh sazişini imzalayaq, aydınlıq olsun bölgənin gələcəyi ilə bağlı. Çünki müxtəlif geosiyasi dünyada da bir nizamsızlıq çağının içərisindəyik. Mübarizələr gedir, Ermənistanın arxasındakı xarici qüvvələr Cənubi Qafqaza nə şəkildə olursa olsun soxulmağa, pərçimlənməyə və buralarla bağlı hesablarını həyata keçirməyə çalışır. Biz isə istəyirik ki, bu region bir Qafqaz evi, Qafqaz əməkdaşlığı regionuna çevrilsin və buradan hər bir xalq, hər bir ölkə qazançlı çıxsın.